Mədəsində yanma, göynəmə, mədə və 12 barmaq bağırsağında səpki, xora, qastrit olan insanlar videoya sona qədər qulaq asın. Çünki sizə heç bir dərman vasitəsindən istifadə etmədən tam təbii yolla bu saydığım problemlərə necə son qoyasınız onun yolunu göstərəcəm. Amma əvvəlcə ekranda gördüyünüz ürəyi zəhmət olmasa qızardın və profilimin üzərində olan sağda plus işarəsinə də toxunun ki, video ehtiyacı olan hər kəsin qarşısına çıxsın. Deməli, nə edirsiniz? Yaxınlaşırsınız aptekə, çay tikanı yağı alırsınız. Çay tikanı yağın gündə 3 dəfə yeməkdən yarım saat əvvəl daxilə qəbul edirsiniz. Daxilə qəbul etdiyiniz zaman bu saydığım problemlərin hamısını qısa zamanda aradan qaldırır. Hətta bununla da qalmır, bağırsağında da qəbizlik kimi narahatlıq olan insanlara da çox yaxşı təsir bağışlayır. Çay tikanı yağını istifadə edib faydalarını görənlər yorum bölümünə mütləq öz fikirlərini buraxsınlar. Bu cür faydalı videoların davamı üçün məni takip etməyi, aşağıda takip butonuna toxunmağı və ən əsası da kanalıma abunə olmağı unutmayın ki, hər zaman videolarımdan faydalana biləsiniz.